Tamam, və Həzrətin başqa çıxışlarından, bəzi namələrindən də bu məsələ özünü göstərir ki, Həzrət məhz dinin qorunması, dinin dirçəlməsi ilə bağlı qiyama qalxıb və dediyimiz kimi Həzrət də öz hədəfinə çatıb bu məsələdə. Və nəinki müsəlman ümməti İslam dininin dirçəlməsinə qeyd elədik ki, bütün insani dəyərlərin dirçəlişinə Həzrət öz qiyamı ilə dəstək oldu, səbəb oldu. Ki, və o məşhur söz də var ki, əgər qiyam eləməsəydim, əssəlam, yəni dinə fatihə. Bəli, əl-İslamı əssəlam. Əgər Yəzid kimi bir şəxs İslamın başında əyləşəcəksə və heç kim də səsini çıxartmayacaqsa, onda görə İslamın fatihəsi oxunsun. Yəni, Həzrət bu sözündən də məlum olur ki, məsələ İslam məsələsidir. Problem din problemi idi ki, Həzrəti vadar eləmişdi səhniyə qədəm qoysun və öz etirazını bildirsin. Dünyanın müxtəlif hissələrində, hətta müsəlman olmayan şəxslərdə İmam Hüseyn əleyhissalam o azadlıq ruhiyyəsini və zülmə tabi olmamaq, təslim olmamaq ruhiyyəsini dirçəldir və bu günə qədər də davam edir və qiyamətə qədər də hədislərimizə əsasən, vədələrə əsasən bu öz belə deyək, əksini tapacaq insanların arasında. Həzrətin məşhur sözü ibarətdir bundan ki, biz çox eşitmişik bunu. Həzrət buyurur ki, əgər cəddimin dini mənim qanımın tökülməsi ilə yaşayacaqsa, cəddimin dininin yaşaması mənim qanımın tökülməsindən asılıdırsa, onda ey qılıncılar doğruyum məni. Yəni, baxın, Həzrət öz qiyamının səbəbini bağlayır məhz İslamın yaşamasına. Həzrət, İslam yaşayacaqsa, məndən asılıdırsa, mənim qanımın tökülməsindən asılıdırsa, mən canla başla bu yolda hazıram. Hə. Və Həzrət də öz işini məhz öz qiyamını məhz İslamın dirsəltməsi ilə bağlı əlaqələndirir. Məsələn, siz baxın, küfəlilər, dedik ki, küfəlilərin dəvəti qiyamın amillərindən biri idi. Küfəlilərin Həzrətə ünvanladığı namələri biz məzmununa baxsaq, bəzilərinin məzmunu qeyd olunub tarixdə. Məsələn, onlarından birini mən qeyd eləmişəm, oradan da açıq-aşkar görsənir ki, Həzrəti dəvət eləyənlər hakimiyyətə təkcə dəvət eləmirlər. Gəl bizə hakim ol, gəl bizə rəhbərlik elə. Öz dəvətlərini əlaqələndirirlər, əsaslandırırlar. Niyə dəvət eləyirlər? Həzrət özü buyurur ki, Həzrətin bu sözündən məlum olur ki, namənin məzmunu bundan ibarətdir. İnnə əhlə kufə kətəbu iləyyəy. Yəsəlunəni ən uqdimə aleyhim. Küfə cəmatı mənə namə yazıblar, ünvanlayıblar və məndən bunu istəyirlər ki, mən onlara tərəf gedəm, onların dəvətini qəbul eləyəm. Niyə? Lima rəcəv min ihya-i məalimil haqq və imatətil bidəh. Ki, bu ümidlə məni dəvət eləyirlər ki, mən gedəm haqqın nişanələrin orada dirçəldəm, yəni İslam həqiqət orada dirçəlsin və imatətil bidəh və bidətləri aradan aparam. O şeylər ki, İslama aidiyyəti yoxdur, İslama yol tapıb və İslam şəklində, din şəklində, İslami ayin şəklində təqdim olunur və vüsət tapıb insanların arasında o şeylərin kökünü kəsməyə məni dəvət edirlər. Yəni, Həzrətin hətta küfəlilər tərəfindən dəvəti də məhz İslamı dirilsətmək məqsədi ilə idi. Ki, Həzrət gəlsin, aradan getmək üzrə olan İslamı yenidən həyata qaytarsınız. Məsələn, biz Həzrətin öz ziyarəti var. Ərbəyin ziyarətindən əlavə, Həzrətin həftənin günləri içində oxunan ziyarətində də eyni ilə əmin şeyin şahidi oluruq. Məsələn, Əşhədu ənnəkə qəd əqəmtə səlah. Mən şəhadət verirəm ki, sən namazı dirsətdün və atəyitə zəka, sən zəkat ödədün, zəkatı dirsətdün və əmərtə bil məruf və nəhəyitə anil münkər, sən yaxşılıqlara dəvət elədin, İmam Hüseyin əleyhissalamın özünə xitab edirik və pisliklərdən çəkindirdin və əbəttəllahə müxlisə, Allaha sadiqanə, ixlasla, xalis niyyətlə ibadət elədün, bəndə oldun və cahəddə fillahi həqqə cihadi hətta ətakəl yəqin. Allah yolunda cihad elədün, Allah yolunda çalışdın ta o vaxta qədər ki, bütün bu özəlliklər ta o vaxta qədər səndə davam elədi ki,
Ölüm sənin sorağına gəldi, şəhadət sənin sorağına gəldi və dünyanı dəyişdi. Yəni Həzrət, baxın bu dəyərlərin uğrunda namaz, zəkat, başqalarına xidmət, yaxşılıqlara dəvət eləmək, pisliklərdən çəkindirmək, bütün bunların uğrunda, bu dəyərlərin uğrunda Həzrət qiyam edir. Bütün bu ziyarətlərdən, bu yazılardan bu öz özünü çox qabarıq şəkildə göstərə bilir.